Haber verdiğimiz kimi bir neçə gün əvvəl Türkiye'nin Show TV kanalında yayımlanan Vazgeçme adlı programa katılan Esra adlı xanım 2020-ci ildə müğənni Doğuşla dini nikah kəstirdiyini, Doğuşun menecerinin buna şahid olduğunu deyib. Bundan sonra Doğuşun həyat yoldaşı Xoşqədəm Hidayət qızı ilə münasibətlərinin pisləşdiyi üzə çıxıb. Publika az haber verir ki, Instagram'da paylaşdığı fotoya Mövlanənin sözlərini qeyd edən aparıcı Xoşqədəm Hidayət qızı qadın və kişi arasındakı sevgiyə inanmadığını işarə edib. O həmçinin yayılan haber lərdən sonra ona dəstək olan izləyicilərinə təşəkkür edib. Gerçək sevgili tək olan, bənzəri olmayan sevgilidir. Sənin bu dünyaya gəlişin də onlandır, gedişin də onadır. Sən ondan gəldin, ona da gedəcəksən. Gözəl bir həftə diləyilə. Sizi sevirəm. Bu neçə gündə mənə yazdığınız sevgi dolu mesajlar üçün təşəkkürlər. Qeyd edək ki, Doğuş kəbin kəstirdiyi qadının efirdə çıxışından sonra məsələ ilə bağlı hələ də heç bir açıqlama verməyib. Videomuzu beğendinizsə kanala abone olmağı ve videonu beğenmeyi unutmayın.